Hindistan bəlkə də bütün dünyanın ən maraqlı ölkəsidir. Müxtəlif dinlərin və müxtəlif irqlərin bir yerdə yaşadığı ölkə mədəni baxımdan o qədər zəngindir ki, hər il milyonlarla ziyarətçini özünə cəlb edir. 20 min insanın bir yerdə yaşadığı Karni Mata məbədi. Hər gün minlərlə çoxluğun sərbəstə gəzdiyi məbəd, ölkənin şimal-şərqində yerləşən Bikaner şəhəri qırmızı rəngli Janukhar qalası ilə məşhurdur. Çoxlarınızın məlumatı vardır. Hindistanda çoxlu dinlər var və bu dinlər içərisində hər cür heyvana sitayiş edən insanlar var. Bu heyvanlardan ən məşhuru inək və siçandır. Bəli, siçan. Çoxunuz inəyi eşitmişdiniz, amma siçanı bəlkə də yox. Siçanlar üçün məbəd qurulub və 20 mindən çox siçan burada yaşayır. Hər gün minlərlə insan məbədə ziyarətə gəlir və gələnlər onlar üçün çoxlu qidalar gətirirlər. Bəs bu inanc haradan gəlir? Rəvayətə görə, Hinduizmdə əsas tanrılardan biri olan Karni Matanın öcək oğlu kənddəki bir hovuzda su içərkən suya düşür və boğulmağa başlayır. Bu zaman Mata ölüm tanrısı olan Yamaya yalvarmağa başlayır və oğlunun bədəni bir siçana çevrilir və o gündən sonra siçanlar Hindistanda müqəddəs heyvan kimi tanınır. Hindular üçün müqəddəs sayılan məbədin təməli 15-ci əsrdə qoyulub, ancaq məbədin tikintisi 20-ci əsrə başa çatıb. Məbədi ziyarətə gələn çoxlu turistlər var. Gələn turistlərdən çoxu içəri daxil olmadan geriyə qayıdır, çünki içərdən üfunət iyi gəlir. Məbədə daxil olanda ayaqqablarınızı çıxarmaq lazımdır. Təsadüfən bir siçanı əssəniz, bu sizin üçün heç də yaxşı olmaz. Buna baxmayaraq orada qırağ bucaqda çoxlu siçan ölür və heç onları yerindən belə götürmürlər. Digər siçanlar gəlib onu yeyir. Belə maraqlı videoların davamı üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.